bir neçə ildir, 4 il, 5 il, 6 il, bəlkə də daha artıq ki, gənclərin aktivləşməsi siyasi, sosial məsələlərdə artıb. Amma, yəni, ən azından bu dönəmdə hakimiyyətlə, siyasi hakimiyyətlə insanların bu cür antagonist vəziyyətində bu şeyə baş qoşmaq istəyən, yəni ki, düşündüklərini əslində çox adam çox şey düşünür, sadə insanlar, hamı, mən, tələbə olaraq, digəri, nə bilim, işçi olaraq, digəri, belə başqa şəkildə. Sadəcə düşündüklərimiz deməyə bir qədər qorxuruq. Yəni, kimsə fikirləşəcək ki, bu düşündüyün deməyə qorxmayacaq, onda həbsxanalar təhlükəsini gözünə almalıdır. Gözə almalıdır və bundan da qorxmamalıdır. Qaldı ki, həbsxanaya, həbsxananın daxilində də 3 prinsip var orada. Düzdür, bu müəyyənə qədər kriminal aləmə aid olunan şeydir, amma istənilən adama bu aiddir. Hələ hətta deyərdim ki, siyasi məhkuma daha çox aiddir ki, orada istəməyəcəksən, inanmayacaqsan və qorxmayacaqsan. Hamıya aiddir, oradakı həbsxana daxilində danışırıqsan, yəni ki, bütün şeyləri gözə aldın və nəhayət həbsxananın içindəsən, artıq orada qaydalar bu cür işləyir. Hələ sən vicdan məhbususan, yəni sözə görə cinayət törətmədən cinayətlə damğalanmış birisənsə, bu prinsiplər sənin üçün daha vacibdir. Mən də deyərdim, hətta işlək prinsiplərdir. Belə, həbsxana daxilə bağlı, belə. Təşkil edir. Həkim üçün sənə verilməmiş. Ayaqlar qarşı. Yəni, həbsin necə keçdi? Həbsin həbs kimi keçdi. Məhkum kimi, necə olsun yəni? Yəni, başqalarından müqayisəyə artıq ciddi bir şey yaşadığımı demək ən azından ədalətsiz diyorlar. Yəni, adlarını çəkməyə ehtiyac yoxdur, məlumdur. İstəyir, bugün məndən bir yerdə azadlığa çıxan vicdan məhbusları olsun, istəyir, hələ də saxlanılanlar olsun. Başqalarından müqayisədə ciddi bir çətinlik yaşadığımı demək onlar ədalətsiz diyorlar. Həbsxana hakimiyyətin, dövlətin orada daha çox hiss olunan, yəni həbsxanadan, kənardakından daha çox hiss olunan, daha tez hiss olunan təzyiqi vaxtaşırı olaraq hər hansı məqsədlərə görə mənəvi olaraq insanı sarsıtmaq üçün qarşılaşılan təzyiqlər bunlarla keçsin. Başqa həbs olunduğum vaxt başqa insanların siyasi fəaliyyətinə görə ya başqa şeylərə görə, yəni siyasi fəaliyyətinə görə tabi ki Brunais kimi ya da başqa fəaliyyətinə görə həbs olur, yeni həbsləri eşitmək xəbərləri bəzi hallarda xoş xəbərlər də gəlir, azadlığa çıxan insanlar. Son dövrdəki daha pik həddinə çatan vəziyyət, daha belə deyək, daha ajiotajlı, kritik vəziyyət bizi həbs eləyən güc bu son dövrdə baskını bir qədər də artırdı. Dövlətin, rejimin həbsxanadakı təzyiqləri bu belə periodlar, belə dönəmlər üçün gözlənilən hallardır, olur. Və mənlə də baş verdi orada. Müəyyən təzyiqlər, belə, bu ya başqa şəkildə. Bunlar həbsxana, bunlarla keçdi. Həbsxana keçdi. Həbsxana divarlarından kənara çıxdım, amma çox şeyimi dəyişib, yox, çox şey dəyişib. Çünki bu
Bizə çox şeyin dəyişməsi, bir qiyas İbrahimovun 2 il 11 ay, 2 il 10 ay həbsdə yatıb çıxmağından bitmir. Yəni, 7 il, mənə verilən cəzanın 7 ilini çəkmədən çıxdım deyəcəmsə, buna sevinməli deyiləm. Həm özümün içərdə yatdığım müddətə, həbsdə olduğum müddətə, həm digər insanların hazırda həbsdə olduqları müddətə görə olan belə deyək də, qəzəbimi qoruyuram, yəni, hiddətimi qoruyuram. Gələcəkdə potensial siyasi məhbus olmaqla biləcək gənclərə nə məsləhət verərdiniz türmə ilə bağlı? Mən potensial siyasi məhbusluğu yaxud siyasi məhkumluğu heç kimi arzulamıram. Təbii ki. Amma bilirsiniz nətərdir. Yəni, təhsilim yəqin davam etdirəm. Mən tələb edim bilirsiniz ki, belə də ki, bundan sonra eləyə biləcəyim nə varsa, onu eləmək mənim borcumdur. Ən azından həbsdə qalan insanların azad olunmaq üçün digər məsələləri də artıq yəqin tarix göstərər, gedişat göstərər, nə baş verər. Çox sağ olun, sizi çox yormayaq. Aldı.